Bu da 5 rəqəmli bir ədəddir. Ən böyük mərtəbəmiz 10 milli mərtəbəsidir. Və burada bizim milliyimizi gizlədiblər. Deyirlər ki, milliyə qədər yuvarlaqlaşdırdıqda 70 min alınan neçə ədəd var. Bunu tapın. Gəlin tapaq. Biraz uzun uzadı ola bilər, amma çalışın şərti oxuyanda özünüz üçün sadələşdirin. İndi mən baxıram bura. Özündən əvvəlkinə rəqəm verən ədədlər yuvarlaqlaşdırmada hansıydı? 5, 6, 7, 8, 9. Mən bilirəm ki, əgər 100 milliyə qədər deyirsə, 100 milliyə bu ədədlər varsa, milliyə bir dənə verəcək. Özü də sıfırlaşacaq, düzdür mü? Aha, bura qədər tamam. İndi baxıram, 65.921. Bura 5 qoysam mən, ay uşaqlar. Olacaq 65.872. Amma onda bərabərsizliyimiz düz olmayacaq axı. Çünki burada 921 böyük olur. Balığın ağzı gərək bu tərəf açılardı. Demək, 5-i yaza bilməliyik. 5 getdi. İndi bura 6 yazsam, necə olar bəs? 6 yazdım deyək ki, olarmı? 65.921, 66.000 artıq böyük olur da, hə, Aysun? 65.000, 66.000-dən kiçik olur, düzdür. Deməli, 6 qoya bilərik, 7 qoya bilərik, 8 də qoya bilərik, 9 da bunu qoya bilərik. Və neçə ədəd qoymuş olurum onda? Bax, bura 67.000 yenə 65.000-dən böyük olacaq. 68.000 yenə böyük olacaq. Neçə ədəd qoya bilərik? 4 dənə. 4 dənə. Onda hansı variant olur? Hansı? Ceyran variantı.